Azərforum AP istinadla xəbər verir ki, Laçında ekskavator tank əleyhinə minaya düşüb. Hadisə rayonun Qazıdərə kəndində qeydə alınıb. Həkəri çayının sahilində təmir bərpa işləri aparan şirkətlərdən birinə məxsus ekskavator tank əleyhinə minaya düşüb. Hadisə nəticəsində xəsarət alan olmadığı, texnikaya ziyan dəydiyi bildirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı APA'ya faktı təsdiqləyib. Bildirib ki, hadisə bugün saat 16 radələrində baş verib. Faktla bağlı araşdırma aparılır.